Qeyd edim ki, hörmətli Mehriban xanım Əliyevanın göstərişinə əsasən Türkiyədə zəlzələ baş verən əraziyə 9 və 11 fevral tarixlərində humanitar yardım təyyarələr vasitəsilə artıq göndərilib. Həmçinin humanitar yardımla çağırışla bağlı Heydər Əliyev Fondunun Genel İnkişaf İctimai Birliyi de humanitar kampaniyaya start verib və Bakı İdman Sarayında vətəndaşlar tərəfindən təqdim olunan lazimi vasitələr qəbul olunur, çeşidlənir və qablaşdırılaraq Türkiyəyə yola salınır. Həmin vasitələr içində gigiyenik vasitələr, isti geyimlər, yorğan və döşək vardır. Qeyd edim ki, bu humanitar kampaniya fevral ayının 14-ünə kimi davam edəcəkdir.